Dövlət Dil Komissiyası yanında monitoring mərkəzində qəzetlərin dili monitoring aynasında adlı tədbir keçirildi. 7 qəzetdə aparılmış monitoringin nəticələrinin ictimaiyyətə açıqlanması məqsədi ilə keçirilən tədbirdə monitoring mərkəzinin müşahidə şurasının sədri akademik Möhsün Naxsoylu, Milli Elmlər Akademiyasının Nəsim adına Dilçilik İnstitutunun baş direktoru professor Nadir Məmmədli, institutun şöbə müdürü dosent Kifayət İmanquliyeva, aparıcı elmi işçisi Sevinc Məmmədova, Xalq qəzetinin baş redaktoru Əflatun Amaşov, həmçinin dilçi alimlər, qəzet redaktorları və media nümayəndələri iştirak etdilər. Monitoring Mərkəzinin direktoru Profesör Sevinc Əliyeva Azad Söz və Mətbuatı Demokratik Cəmiyyətin və Dövlətin göstəricisi kimi səciyyələndirərək, təqribən 150 il əvvəl əsası qoyulmuş milli mətbuatımızı özünü dərk və milli oyanışın ifadəsi adlandırdı. Həmçinin jurnalistlər açıqlamasında monitoringlərin düzgün və qərəzsiz aparıldığını qeyd etdi. Deməliyəm ki, bu qəzet həm müzakirələr də çox gərgin oldu, amma çox sevinirəm ki, qəzet rəhbərləri də buna çox normal, pozitiv yanaşdılar. Çünki aparılan monitorinqlər qərəzsiz, doğru, düzgün aparılmışdı və nəticələr də açıqlandı. Həqiqətən də dilin bütün səviyyələrində norma pozuntusu aşkarlanıb. Hətta biz 800-ə qədər qüsuru hesabatımıza daxil etməmişik. Və orada hesabatda öz əksini tapan nümunələrin bir hissəsi də monitorda öz əksini tapırdı. Məruzəçi, filoloq üzrə fəlsəfə doktoru Mətanət xanım Kudeyevanın məruzəsində qeyd olunduğu kimi, burada bütün səviyyələrdə norma pozuntusu aşkarlanıb. Ən çox bizi narahat edən dilin sabit konstruksiyası olan sintaktik quruluşun pozulmasıdır. Bizi narahat edən dilimizdə qarşılığı ola-ola alınmaların, yəni leksik norma pozuntusudur. Orfoqrafik norma pozuntusu artıq bizim gündəlik rast gəldiyimiz, müşahidə etdiyimiz və bəlkə də artıq onu biz norma kimi qəbul edirik. Ona görə ki, bu qəzetdə özləri də qeyd etdilər ki, qəzet çox gərgin zəhmətin, böyük bir zəhmətin nəticəsidir. Gündəlik qəzetlərdə bəzən orfoqrafik norma pozuntusuna normal baxılır. Yəni, biz bunu qəbul etməsək də, Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş orfoqrafiya normalarına riayət etmək hamımızın borcudur. Xalq qəzetinin baş redaktoru Əflatun Amaşov qəzet redaksiyalarında korrektorların olmasının vacibliyini vurğuladı. Qeyd edək ki, monitorinqlərin nəticələri digər qonaqların müzakirələri ilə davam etdirildi.